Bugün saat 06:50 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Horadiz Sərhəd Dəstəsinin Füzuli rayonunun Bala Bəhmənli kəndi yaxınlığındakı sərhəd zastavasının xidmət ərazisində dövlət sərhədinin pozulmasına cəhd edilib. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən Baku WS-ə verilən məlumata görə sərhəd naryadı tərəfindən İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində silahlı şəxslərin hərəkəti aşkar olunub və qarşısızlanıb. Azərbaycan Respublikasının dövlət sərhədinin mühafizəsində olan sərhəd naryadının qanunun tələbinə və xəbərdarlıq atəşinə tabi olmayan sərhəd postçuları tərəfindən sərhəd naryadına qarşı silah tətbiq edilib. Baş vermiş atışma zamanı sərhəd naryadının başçısı Daşkəsən rayonundan həqiqi hərbi xidmətə çağrılmış kiçik çavuş Məmmədov Səxavət Füzuli oğlu sinəsindən güllə yaraları alıb. Sərhəd naryadının üzvü Siyəzən rayonundan həqiqi hərbi xidmətə çağrılmış əsgər Cəbrailov Vidadi Xəlifəqulu oğlu əlinə yaralanıb. Hər iki sərhədçi dərhal hərbi hospitala təxliyə olunsa da, kiçik çavuş Məmmədovun həyatını xilas etmək mümkün olmayıb. Dövlət sərhədini pozmağa müvəffəq ola bilməyən sərhəd pozucuları geri qaçmışlar. Hadisədən dərhal sonra Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev və digər vəzifəli şəxslər əraziyə gəlmiş, hadisə yerinə baxış keçirmiş, əməliyyat axtarış tədbirlərinin davam etdirilməsinə dair zəruri tapşırıqlar vermişdir. Dövlət Sərhəd Xidmətinin rəhbər heyəti dövlət sərhədini mühafizə edərkən qəhrəmancasına həlak olmuş kiçik çavuş Məmmədovun atası ilə görüşmüş və başsağlığı vermişlər. Dövlət Sərhəd Xidmətinin rəisinin əmri ilə kiçik çavuş Məmmədov Səxavət Füzuli oğlu ölümündən sonra və əsgər Cəbrailov Vidadi Xəlifəqulu oğlu xidməti vəzifələrinin icrasında göstərdikləri şücaətə görə hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla təltif olunmuşlar. Hadisə ilə əlaqədar hərbi prokurorluqla birlikdə zaruri tədbirlər həyata keçirilir. Fakt üzrə cinayət işi başlanılmışdır. Videonu bəyənib kanala abunə olaraq bizə dəstək olun. Bizi izlədiyiniz üçün təşəkkür edirik.